Tanınmış bəstəkar Sevinç Ağasıyeva instrumental musiqiyə çəkdirdiyi klipini təqdim etdi. Bəstəkar bu klipdə iki fərqli obrazda tamaşaçılar qarşısına çıxdı. Tanınmış cütlük, müğənni Cavid Hüseyin və bəstəkar Sevinç Ağasıyeva ayrıldı. Mən əslində bu haqda danışmaq istəmirəm, çünki şəxsi həyatı belə deyək də... Fasilədən sonra yeni işi ilə gündəmə gəldi. İnstrumental əsəri Dejavu-ya çəkilən yeni sənətlə məşğul olan İnsan heç vaxtı qabaqcadan heç nəyi planlaşdırmır, heç nəyi düşünmür. Yəni, bu, belə deyək, birdən gələn bir fikir olur, bir his olur. Kimisi bunu qələmə yazır, kimisi bunu notlara çevirir. Məndə də musiqi əvvəl yarandı və musiqi ilə birgə artıq bir süjet gedirdi. Yaranandı, yəni bəstələyəndə bir süjet gedirdi və bu süjetin sonunda başa düşdüm ki, bu əslində olmayan bir şeydir. Bu bir illüziyadır. İllüziyadır ki, ona görə Dejavu. O da düşünülməmiş bir ad oldu. Bəstəkar klipin süjet xəttini ötən əsrin 20-ci illərinə aid eləyib. Sonra onu razı sala biliblər. Açığı ilk əvvəl istəyirlər musiqi nömrəsi kimi çəksinlər. Mən razılıq vermədim. Dedim, elə olsa çəkilməyəcəm. Mütləq ideya olmalıdır, bir kinoluq olmalıdır burada. Elə oldu, olmadı. Bir süjet xətti olmalıdır. Süjet xətti yoxdursa boş-boşuna belə, yəni ikisi diyanıb bir-birinə belə şeylər olmasın. Musiqi nömrəsi isə çəkilməyəcəm. Süjet xətti olmalıdır. Sonradan oturdular, fikirləşdilər süjet xətti, düşündülər, elədilər. Və ondan sonra artıq həm musiqi, həm süjet xətti xoşuma gəldi. Nəyə görə bu melodiyaya Dejavu adı verilib? Sevinç xanım bu haqda da danışdı. Hansısa bir gözünüzün qabağına bir hadisə gəlir. Siz elə bilirsiniz ki, siz onu yaşamışsınız. Amma əslində yaşamamışsınız. Yəni, sizə elə gəlir ki, hansısa əvvəl bir başına gələn bir illüziyamı deyə. Təqdimat günü sənət dostları da səbəbkarı tək qoymadı. İnşallah ki, hər halda maraqlı bir iş ortaya çıxar. Çünki istedadlı xanımdır, istedadlı bəstəkardır, istedadlı ifaçıdır. Onu da bilirik. Sevinç xanımı ürəkdən təbrik edirik. Gözəl, həzin qəlbli, duyğulu bəstəkardır və hər zaman Dejavu-dur. Əslində, Dejavu ümumiyyətlə insan beyni üçün çox qeyri-adi bir prosesdir. Bu musiqidə, bu klipdə nədir Dejavu olan, o da mənə maraqlıdır. İnanıram ki, əzizimiz Sevinç xanım çox gözəl obrazlardadır, Gülnarə xanım demişkən və uğurlu bir layihə olacağına inanıram. Sevinç Ağasıyevanın Bir Vaxtlar Bəyaz Həyat serialındakı kiçik obrazı ilə yaddaşlarda qalan qızı da anasını təbrik eləməyi unutmadı. Bu prezentasiya sənə uğur gətirsin. Gələcəkdə sənin daha-daha böyük prezentasiyalar bu görək. Maraqlı mövzusu olan klipin qəhrəmanı qeyd eləyək ki, bir müddət əvvəl həyat yoldaşı müğənni Cavid Hüseyinlə ayrılıb. İki övladı olan cütlüyü görəsən niyə bu qərara gəldim? Hər halda Sevinç xanımı bir daha təbrik eləyirik. Uğurlarınız davamlı olsun.